Bu dəfəki verilişimiz görkəmli rejissor, əməkdar incəsənət xadimi Hüseyn Seyidzadəyə həsr olunub. Studiyamızda dəyərli qonaqlar var. Kino tarixçisi, əməkdar incəsənət xadimi Aydın Kazımzadə və filologiya elmləri doktoru Professor Əsgər Zeynalov. Hər ikiniz bu sahənin, kino sahəsinin və müxtəlif istiqamətlərin dərin araşdırmacısı, bilicisisiniz və Aydın müəllim, sizinlə biz dəfələrlə müxtəlif kino xadimləri haqqında söhbətlərimiz olub. Bugünkü verilişimizin sarı ismi isə əlbəttə ki Hüseyn Seyidzadədir. 1910-cu ildə əski türk torpağı İrəvanda dünyaya göz açan Hüseyn Seyidzadə cəmi 8 yaşında 1918-ci ildə ailəsi ilə birgə Tiflisə, oradan da Bakıya köçməyə məcbur olur. Təbii ki, ermənilərin, daşnaqların törətdiyi faciələr nəticəsində. Hüseyn Seyidzadə deyiləndə Azərbaycan kino sahənaməsinin qızıl səhifələri yada düşür. Filmlər sıralanır gözümüzün önünə. Amma o belə bir çətin dövrdə kinoya gəlib ki, məncə bu dövrün özü xüsusi təhlil olunmalıdır. Ta uşaqlıqdan incəsənətə, ədəbiyyata maraq göstərən, müxtəlif özəl dərnəklərdə, öz fəaliyyət dərnəklərində aktyor kimi öz istedadını nümayiş etdirən və nəhayət bugün haqqında söz açacağımız, danışdığımız böyük, görkəmli rejissorumuz Hüseyn Seyidzadənin məhz kinoya gəlişi necə olub? Gəlin elə ilk olaraq bundan başlayaq. Bilirsiniz, bu elə bir insan idi ki, yəni onun haqqında saatlarla danışmaq olar, amma mən bilmirəm ki, qısa vaxtda nə qədər mən haqlı olacağım. Seyidzadə deyəndə, Hüseyn Seyidzadə deyəndə, bu böyük bir nəslin nümayəndəsi gəlir adamın gözünün qabağına. Seyidzadələr nəsli gəlir adamın gözünün qabağına. Və bu insanın da Bakıya gəlməyi və siz deyirsiniz ki, kinoya nətər oldu, başladı. Amma kinodan qabaq, bunun başqa sahələrdə də çalışıb. 15 yaşında bu adam fəaliyyət eləyib, toxuculuq fabrikində. Niyə görə mən bunu yada salıram? Çünki o zəhməti görən adam sonra gördüyü işlərin də qədrini bilir. Bilirsiniz, bir hazırın nazirine gələndə tamam başqa şey olur. Mən bunu Allah'a şükür 55 ildir kinodayam, gözümün qabağındadır. Seyidzadə kimi adamlar amma, bunlar o kinoda hər sətri günlərlə oturub araşdırırdılar ki, bunu belə demək olar ya demək olmaz. Yaxşı mənada. Bilirsən, ona görə də Seyidzadə teatr deməli texnikumunu gedib burada da oxumuşdu. Sonra dediğin kimi dərnəklərdə iştirak eləmişdi və bu kinoya mütləq gəlməli idi. Və gəldi də. 30-cu ildə gəldi kinoya, Azərfilmə və 31-ci ildə bir dəstə gənclə getdilər bunlar Moskvaya. Moskvada bunlar oxudular kinematografiya sahəsində o vaxtı. 36-cı ildə bunlar qeydlər, gəldilər. Amma çox qəribədir ki, Seyidzadənin mən, misal üçün, o taleyini belə gözümün qabağına getirib gələndə özü ilə də çox söhbətlərim olub. Bu insanın taleyi elə bir alnına yazılıb ki, sən həmişə əziyyət içində olacaqsan. İşlər görəcəksən, yaradacaqsan, amma əziyyətlə. İşin daşdan çıxacaq. Daşdan çıxacaq da, yaxşı sözdür bu. Bu adam Moskvada çox qəribədir. Gəlir düşür bu Eizensteynin tələbəsi olur. Özü də bunlar dost olurlar. Bədəlov, Niyazi Bədəlovla bir yerdə dost olurlar bunlar. Bərabər oxuyurlar. Bir ildən sonra Eizensteyn deyir ki, Hüseyn, sən keç sənədli kinoya. Sən orada daha çox yaxşı işləyə bilərsən, bədii kinoda yox. Eizensteyn kimi adam səhv edir. Götürür bunu buradan çıxardır, aparır bunu qoyur deməli Kulişovun sinifinə. O orada başlayır oxumağa və bu da Bədəlov da bədii kinonu qurtarır, Eizensteyni qurtarır. Amma boş vaxtlarında gəlib yenə də otururdu Eizensteynin yanında və o dərsi alırdı oradan. Və çox qəribədir ki, institutu qurtaranda Seyidzadə diplom müdafiə eləmədi. Özü də bilə-bilə. Dedim, Hüseyn müəllim, bu necə ola bilər? İnstitut qutarırsan, diplom. Deyir, dedilər ki, sən sənədli kinodan diplom müdafiə eləməlisən. Mən də sənədli kino üzrə deyirəm axı.
Mən deyir, bu sahəni istəmirəm. Mənki kinodur, bədii kinodur. Ona görə bunun diplomu yox deyə. Buna kağız veriblər ki, sən dinləyici olmuşsan 5 il. Həmən dinləyici sonradan karifeye çevrildi. Özü bir məktəb oldu. Özü bir məktəb oldu. Və maraqlıdır ki, sonradan həmən o Bədəlov, Niyazi Bədəlov, bədii kinonu qutaran, bunlar gəldilər bir ayna filmini başladılar çəkməyə. Və o da yarımçıq qalır. Niyə görə yarımçıq qaldı? Çünki Bədəlovun da dili deyirdi. Bunun da dili deyirdi. Bunlar heç vaxtı o haqqa nahaq demirdilər. Yəni gördülər ki, bunlara qarşı belə şey gedir də, başqa cür münasibətdir. Və o film sonra, o film əsasında Sovqat sonra onu deməli qaldı yarımçıq. Müharibə 42-ci ildə bu Seyidzadə ikisi bir yerdə bu Sovqatı çəkdilər. Həmən o lentlərdən istifadə edərək çəkdilər. 45-ci ildə ki, bu bir sənədli film çəkdi. Azərbaycanla bağlı və salam. Bu bunun deməli kinodakı oldu fəaliyyəti. Əlimdə bir dəyərli kitab var. Bu kitab sizin yuxusuz gecələrinizin, dərin tədqiqatlarınızın nəticəsidir. İrəvan ziyalıları. Məhz bu kitabda bu torpağın Azərbaycan mədəniyyətinə, ədəbiyyatına, incəsənətinə, tarixinə, hərbinə, tibb sahəsinə və müxtəlif sahələrə bəxş etdiyi dəyərli övladları haqqında araşdırmalar eləmişsiniz və kitabın əsas böyük bir hissəsini məhz Seyidzadələr nəsli təşkil edir. Bu da təbii ki, təbii bir haldır. Biz bu nəslin, şəcərənin yetirmələri haqqında veriliş boyu danışacağıq, amma verilişimizin nəqarəti Hüseyn Seyidzadədir. Bax, bu araşdırmalar zamanı siz nələrlə rastlaşdınız onun həyatı, yaradıcılığı haqqında? Hüseyn Seyidzadə, bəli, bu nəsil böyük nəsildir. Ancaq Hüseyn Seyidzadə ilə bağlı onun bacısı deyir ki, Aydın müəllim qeyd elədi, o gəlir tikiş fabrikini düzəlir, ancaq bu onun üçün deyildi. Bu gəlir fəhlə teatrına, sonra gəlir işçi teatrını düzəlir və oradan 29-cu ildə göndərilir Leningrada. Sonra qayıdır, Əlacsız İnsanlar filmində çəkilir. Orada bir aktyor kimin. Sonra gəlir Neftçi rolunda səhv etmir. Sonra gəlir, bəli, hamısını dedi, bəli, əlacsız adamlar. Və sonra gəlir Enişteyn, Kulişovun, ondan sonra gəlir yenidən göndərir. Ancaq aynadan sonra bu yenidən göndərilir filmə, orada olur və sonra o Romla bir yerdə çəkir Rus məsələsini, sonra Padovkinlə o çəkir Jukovski filmini və sonradan bu hissələr belə gəlir. Mən arxivdə oldum, onun 56 sənədi var və o sənəddə onun demək, özünün 1946-cı ildə yazdığı tərcümə halı var, o tərcümə halda onu verir. Mən əgər mümkünsə biraz əvvələ qayıtmaq istərdim. Bu nəsli Aydın müəllim yenə qeyd elədi 1910-cu ildə, ancaq bacısı deyir ki, əslində 12-ci il oktyabr ayının 13-də anadan olubdu. 18-ci ildə şahidçilər başlayır. Bir çox ziyalılar kimi, necə ki, Heydər Hüseynovun nəsli 18-ci ildə İrəvanı tərk etməli olub, Musa bəy Tozbaşovun, Əziz Əliyevin nəsli, eyni zamanda bu Seyidzadələr nəsli. Bunlar gedirlər, iki qardaş, Mir Qasım və Mirəli. Mirəli bunların atasının adıdır. Gedirlər Qarsa, Qarsda Mirəli sətərcəm olur, orada dünyasını dəyişir. Ondan sonra gəlirlər bunlar Tiflisə və Tiflisdə onlar dayıların yanında qalırlar, dayılar bunlara kömək edir və sonradan 1925-ci ildə böyük qardaşlar gəlir Bakıya və 27-ci ildə bunların özləri gəlirlər Bakıya və ondan sonra bunların o Bakı həyatı başlayır. Və bu nəslin görkəmli nümayəndələrinə gəlincə yenə deyirəm, bunların ancaq əsrləri Qəməridə olmuşdu. Onlar 1907-ci ildə İrəvana köçmüşlər. Qəməridə bunların atası Məhəmməd kişi olmuşdur. Orada tanınmış əttar, yəni o bitkilərdən dərman düzəldərdi və o əhaliyə necə lazımdır o köməkliyi eləyərdi. Bunlar el təbibi olub. Bəli, el təbibi olubdur. Bunlar yenə deyirəm, o yazıda dediyim kimi, bəli, ömrüm 11 ən yaxşı şeyləri qoymuşum İrəvan ziyalarına. O yazının başından deyirəm ki, Ərzurumun gədiyinə varanda, onda gördüm birəm-birəm qar gəlir. Lələ dedi, gəl bu yoldan qaydaq. Dedim, lələ, qeyrətimə arı gəlir. Bax, bu yol oradan, Qarsdan gələn
Kağızmandan gələn o yollar gəlir Tiflisə, Tiflisdən sonra gəlir Bakı və Bakıda sonra bunların belə fəaliyyəti başlayır.